Sayın Prezident, bir daha sizi savunuram bütün məşqlər adından, bütün futbolçularım adından və həqiqətən yenə burada sizlərin qarşısında olmaq bizim üçün çox xoşdur. Və mən sizi bizim bu şanlı zəfərimizdən sonra 44 günlük müharibədə hansı ki bu igillikdən sonra çox istəyirdim ki həmişə üz-üzə sizi təbrik etməyə və sizə təşəkkür etməyə bütün futbolçularım adından, bütün öz ailəm adından və həqiqətən bu xalqın gələcəyi tam möhkəmləndi və indiyə kimi nə qədər bizim güclü, bacarıqlı övladlarımız olmuşsa, indidən sonra düşünürəm ki, bunların sayı çox-çox çoxaldı və buna görə həqiqətən sizə təşəkkür edirəm. Və əlbəttə ki, bizim hər dəfə bu qalibiyyətlərimizə belə dəyər verdiyiniz üçün və bizə bu güc, qüvvət verdiyiniz üçün sizə təşəkkür edirəm. Və inanın ki, bir həmişə düşünmüşük ki, biz azarkeşlər üçün futbol oynayırıq, biz öz xalqımız, ölkəmiz üçün futbol oynayırıq və həmişə çalışmışıq ki, özümüzü düzgün, doğru idarə etməyə ən başlıcası və əlbəttə ki, oyunda nizamlı intizamlı aparmağa və hər dəfə də görəndə ki, siz bu uğurlara, bu bizim davranışımıza bu cür dəyər verirsiniz, inanın ki, bizim məsuliyyətimiz daha da çoxalır və daha da istəyimiz, daha da gücümüz çoxalır və çalışırıq ki, həmişə bəzən sizin fikirlərinizi futbolçulara çatdırıram ki, necə dəyər verdiyinizi, inanın ki, daha da inamlı oluruq. Və hansı ki, bu son oyunda elə hakim səhvindən sonra, elə orada mən öz müsahibəmdə bildirdim ki, oyundan sonraki, dedim ki, bəli, böyük bir ədalətsizlik eləyib və bu əksinə bizə daha da güc verir və əksinə bizə daha da ruh verir. Həmin onların qarşısında bunu söylədim və həqiqətən bizim başqa çıxış yolumuz yoxdur və biz bu şeyləri dəfələrlə görmüşük və burada nə cür biz qalib gələ bilərik ancaq öz istəyimizlə, xarakterimizlə, birliyimizlə və inşallah çalışacaq ki, bundan sonra da belə daha da inamlı olmağa və daha da ən başlası futbolçular deyirəm, daha da ürəkli olmalıyıq və həqiqətən bizim üçün çox xoş oldu, çox sağ olun ki, bir daha bizi qəbul etdiniz və belə dəyər verdiniz. Sizə gələcək həyatınızda uğurlar arzulayıram. Gələcək bu bacarıqlı, hansı ki xalqınıza olan sevginizdə sizə uğurlar arzulayıram və biz futbolçu olaraq, Qarabağ klubu olaraq həmişə sizin yanınızdayıq. Təşəkkür edirəm. Sağ ol, sağ ol. Çox sağ ol. Mən bir daha sizə təşəkkürümü bildirirəm.